الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين، نبينا محمد وعلى آله وصحبه أجمعين. أشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله، أما بعد. Bugünkü dərsdə İbn Əbil-İz Əl-Hənəfinin, Allah ona rəhmət eləsin, bu gözəl mənzuməsindən 13-cü beytdən 19-cu beytəcən götürəcək Allahın izni ilə. Və müəllif belə başlayır: وَتَارَ نَحْوَ الشَّامِ أَشْرَفُ الْوَرَى فِي عَامِ خَمْسَةٍ وَعِشْرِينَ ذُكُرَى. Deyir ki, bəşəriyyətin ən şərəflisi, insanların ən şərəflisi Şam tərəfə gedir 25-ci ildə. لِأُمِّنَا خَدِيجَةٍ مُتَّجِرَ وَعَادَ ف۪يهِ رَابِحًا مُسْتَبْشِرًا. Anamız Xədicə üçün ticarət etməyə gedir və ondan uğur qazanmış, yəni gəlir əldə etmiş və sevincli halda geri dönür. فَكَانَ ف۪يهِ عَقْدُهُ عَلَيْهَا وَبَعْدَهُ اِفْضَاءُهُ اِلَيْهَا. Və onda, yəni həmən ildə onunla əqdi olur, yəni nikah bağlayır və ondan sonra da onunla ər-arvad əlaqəsinə daxil olur. Sonra Şeyx Abdurrazzaq, Allah onu qorusun, şərhə başlayaraq deyir ki, ذَكَرَ النَّاظِمُ فِي هَذِهِ الْأَبْيَاتِ الثَّلَاثَةِ رِحْلَةَ النَّبِيِّ عَلَيْهِ الصَّلَاةُ وَالسَّلَامُ الثَّانِيَةَ إِلَى الشَّامِ. Deyir ki, nazım yəni mənzuməni yazan, yəni şeiri yazan, yəni müəllif. Müəllif bu üç beytdə Peyğəmbərin sallallahu aleyhi və səlləm Şama ikinci səfərini zikr eləyir. وَهِيَ رِحْلَةٌ لِأَجْلِ التِّجَارَةِ بِمَالِ خَدِيجَةَ رَضِيَ اللَّهُ عَنْهَا. Və bu səfərdə Xədicə radiyallahu anhənin ticarəti üçün edilmiş səfərdir. وَكَانَتْ سَمِعَتْ عَنْهُ ذِكْرًا طَيِّبًا وَخُلُقًا فَاضِلًا وَأَمَانَةً وَصِدْقًا وَوَفَاءً. Deyir ki, Xədicə, Allah ondan razı olsun, Peyğəmbər sallallahu aleyhi və səlləm barədə gözəl sözlər eşidirdi, onun əxlaqı barədə, yəni gözəl əxlaqlı olduğunu, etibarlı, əmin olduğunu, sadiq, düzgün olduğunu, vəfalı olduğunu eşidirdi. فَأَحَبَّتْ أَنْ تُتَاجِرَ بِمَالِهَا مَعَهْ. Və ona görə də istədi ki, onunla birlikdə ticarət eləsin. Yəni, öz malı ilə Peyğəmbər sallallahu aleyhi və səlləmə ticarət etdirsin. بِحَيْثُ يَكُونُ مِنْهَا الْمَالُ وَمِنْهُ عَلَيْهِ الصَّلَاةُ وَالسَّلَامُ الْمُتَاجَرَةُ بِهِ. Bu da necə olur? Necə olur bu ikisinin ticarəti? Mal Xədicədən olur, Allah ona razı olsun. Ticarət etmək isə, yəni iş isə Peyğəmbərimizdən sallallahu aleyhi və səlləm. Fəsara aleyhi salatu və səlamu nəhvə şəm. Və Peyğəmbər sallallahu aleyhi və səlləm buna görə Şama getdi. Qalə və səara nəhvə şəmi mütəcirən biməli Xədicətə radiyallahu anhə. Yəni, bayaq dediyimiz kimi Şam tərəfə getdi. Nə üçün? Xədicə radiyallahu anhənin malı ilə ticarət etmək üçün. Əşrəful vara nə deməkdir? Ey əvdaluhum və xeyruhum və müqəddəmuhum və imamuhum salavatullahi və sələmu aleyh. Əşrəful vara bəşəriyyətin ən şərəflisi, yəni ən əfzəli, ən xeyirlisi, ən öndə gedəni, imamı. Fi əmi xəmsətin və əşrinə zkura. Ey, ləmmə bələğə minəl umri, salavatullahi və sələmu aleyh, xəmsən və əşrinə sənətən. Yəni, burada bu beyti deyir ki, bu misranı ki, 25-ci ildə bunun mənası odur ki, yəni Peyğəmbərimizin sallallahu aleyhi və səlləm 25 yaşı tamam olduqda, yəni 25 yaşa çatanda Şama ikinci səfərini eləyir. Xaracə fi rihlətihi səniyyəti ilə Şəm. Bu yaşda Şama ikinci səfərini eləyir. Birinci səfəri çünki demişdik keçən dəfə ki, əmisi Əbu Taliblə olur uşaq vaxtı. İkinci səfəri isə bu indi oxuduğumuzdur. لِيُتَاجِرَ بِمَالِ خَدِيجَةَ رَضِيَ اللَّهُ عَنْهَا. Və bu səfərdə Xədicənin malı ilə ticarət etmək üçün olur.
قال الحافظ ابن كثير: ثم خرج ثانيا إلى الشام في تجارة لخديجة بنت خويلد رضي الله عنها مع غلامها ميسرة على سبيل القراض. فابن كثير الله رحمة الله سندير كي sonra ikinci dəfə Peyğəmbər sallallahu aleyhi və səlləm Şama gedir və bu dəfə Xədicə bint Xüveylidin, Allah ona razı olsun, ticarəti üçün gedir və onunla birgə Xədicənin xidmətçisi, Qulam, yəni xidmətçisi, Meysara adlı xidmətçisi də gedir. Yəni, Meysara cavan uşaq olur Xədicənin radiyallahu anhə xidmətçisi. Və ələsəbilil qirab, yəni qirab bu ticarətin növündən bir növüdür, qirab və bunun mənası gələcək. Fəraə meysaratu mə bəharahu min şənihi, fərəcə fə əxbara seyyidətəhu bimə rəəhə. Və deyir Meysara, həmən o xidmətçi uşaq, Peyğəmbər sallallahu aleyhi və səlləmin halından, onun yəni işlərindən onu heyrətə gətirəcək şeylər görür. Və qayıdır və öz ağasına, daha doğrusu öz sahibinə, yəni Xədicəyə bu barədə cavab verir, xəbər verir. Fəraqibət iləyhi ən yətəzəvvəcəhə limə rəcət fi zəlikə minəl xeyri ləzi cəməəhullahu ləhə və fəvqə mə yaxdur bibəli bəşər. Və Xədicə radiyallahu anhə Peyğəmbər sallallahu aleyhi və səlləmdə olan Allahın onu üçün cəm elədiyi xeyrə ümid edərək və heç kimin ağlına gəlməyəcək qədər xeyr, yəni belə deyək də eşidir onu barədə və buna ümid edərək nəyir? İstəyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm onunla evlənsin. Fətəzəvvəcəhə Rasulullahi sallallahu aleyhi və səlləmə və ləhu 25 sənə. Və kənə ləhə radiyallahu anhə 40 sənə. Və Peyğəmbər sallallahu aleyhi və səlləm Xədicə ilə evlənir və bu zaman onun 25 yaşı olur, Xədicə radiyallahu anhənin isə 40 yaşı olur. Li umminə Xədicətin, beytdə gələn bu cümlənin, yəni Xədicə anamız üçün bunun mənası nədir? Bi'tibəri ənnəhə sarat bə'du zəvcən linnəbiyyə aleyhissalatu vəssəlam. Bunu ona görə deyir ki, bundan sonra, artıq evləndikdən sonra Xədicə radiyallahu anhə Peyğəmbər sallallahu aleyhi və səlləmin zövcəsi olur. Və qad qala Allahu subhanahu wa ta'ala və əzvacuhu ummahatuhum. Və Allah Taala da buyurub ki, Əl-Əhzəb surəsi 6-cı ayədə ki, onun yoldaşları, onun zövcələri onların, yəni möminlərin analarıdır. Ona görə də bu burada deyir ki, li umminə Xədicə, yəni Xədicə anamız üçün. Muttəcran, ey mütəcran biməlihə alə vəchil qirad və yuqalu ləhu eydən əl-mudarabə. Və muttəcran nə deməkdir? Yəni ki, onun Xədicənin malı ilə qirad və bunun başqa adı da mudarabədir. Bu ticarətlə məşğul olmaq üçün. Bəhəyəsu yəkunu min əhədi şəxsin ilmalu və min əl-axəri ilamalu. Və burada da bayaq dediyim kimi, bu qirad və ya mudarabə ticarət növünün mənası gəlir ki, bu nə deməkdir? Bunun mənası odur ki, iki kəs bir ticarətdə şərik olurlar, onlardan biri malı ilə şərik olur, o birisi isə əməli ilə, yəni işi ilə şərik olur. Aydındır. Yəni Xədicə radiyallahu anhə işləmədi. Yəni gedib o ticarətlə məşğul olmadı, lakin ondan mal idi. Amma Peyğəmbər sallallahu aleyhi və sələmdə isə mal yox idi, amma o getdi işlədi. Aydındır. Və ədə fihi və qayıtdı. Yəni ədə aleyhissalatu və sələm min həzi rihləti ticariyyəti biməli Xədicətə radiyallahu ənhə. Və bunun mənası odur ki, yəni Peyğəmbər sallallahu aleyhi və səlləm bu ticari səfərdən Xədicənin malı ilə çıxdığı bu ticari səfərdən qayıtdı. Rabihən, yəni
gəlir qazanmış halda. Lənnə ticarətə fi tilkə rihləti arbaxət. Çünki həmən səfərdə ticarət uğur qazandı. Və racə aleyhi salatu və sələm müstəbşiran, ey məsruran, fərihən bimə yəssərəhu Allahu subhanəhu və tealə fi hədhi rihləti min xeyrin və mə həyyəəhu fihə min kəsb. Və Peyğəmbər sallallahu aleyhi və səlləm də o səfərdən müstəbşirə, yəni sevincli qayıtdı. Və nə üçün sevinirdi? Allah Taala bu səfərdə onun üçün asanlaşdırdığı xeyrə görə və qazanca görə Peyğəmbər sallallahu aleyhi və səlləm sevinirdi. Fəkənə fihi ey həzəl əmə, əmə 25 min ümrihi aleyhissalatu və sələm. Və sonra da beytdə deyir ki, və bunda, yəni bu ildə, yəni onu nəzərdə tutur ki, həmən bu ildə, yəni 25 yaşı, Peyğəmbər sallallahu aleyhi və səlləmin 25-ci ilində, 25-ci yaşında, həyatından 25-ci ilində belə deyir. Aqduhu aleyhə və bə'dəhu ifdauhu iləyhə. Ey ənəhu aleyhi salatu və səlam aqada fihi alə ummil mümininə Xadicətə radiyallahu anhə və bənə bihə. Və sonraki cümlədə də deyir ki, yəni Peyğəmbər sallallahu aleyhi və səlləm bundan sonra həmən ildə Xadicə radiyallahu anhə ilə nikah əqdi bağlayır və sonra da onunla əlaqəyə başlayır. Və kənət əvvələ mraətin təzəvvəcəhə radiyallahu anhə və Xədicə, Allah ondan razı olsun, Peyğəmbər sallallahu aleyhi və səlləmin evləndiyi ilk qadın olur. Və ləm yətəzəvvəc aleyhə qayrəhə hətta mətət və o vəfat edincəyə qədər Peyğəmbər sallallahu aleyhi və səlləm onun üstünə başqa bir zövcə almır. Və ləhə fədailu və xəsaisu kəthirətun minhə mə cəət fi s-sahihəyni ən Əişətə radiyallahu anhə ənəhə qalət Mə ğirtu alə əhədin min nisəin nəbiyyi sallallahu aleyhi və səlləmə mə ğirtu alə Xədicə. Və Xədicənin, Allah ondan razı olsun, bir çox fəzilətləri və xüsusiyyətləri var. Onlardan biri Buxarinin və Müslimin rəvayət etdiyi hədisdə keçir ki, Ayşə radiyallahu anhə deyir, mən deyir, Peyğəmbər sallallahu aleyhi və səlləmin qadınlarından heç birinə Xədicəyə qısqandığım qədər qısqanmadım. Və mə rəəytuhə, və ləkin kənən nəbiyyü sallallahu aleyhi və səlləmə yüktürü zikrəhə. Və sonra Ayşə radiyallahu anhə davam edir sözlə. Deyir, mən onu görməmişəm, yəni Xədicəni görməyib, lakin deyir, Peyğəmbər sallallahu aleyhi və səlləm onu çox yad eləyərdi. Və rubbəmə zəbəhə şətə, thumma yuqattıuhə əğda, ثم يبعثها في صدائق خديجه və deyir ki bəzən olurdu ki o bir qoyun kəsirdi sonra onu hissələrə bölürdü və onları Xədicə radiyallahu anhənin rəfiqələrinə göndərirdi və burada ərəb dilində oxuyan qardaşlar üçün bir kiçik xatırlama eləyim ki fikir verdinizsə burada oxudum ki ثم يبعثها في صدائق خديجة. Bu nə üçün belə oldu? Baxmayaraq ki, sadaiq sözü məfəil vəznindədir və bilirsiniz ki, məmnu minə sarfdır. Yəni, tənvin də qəbul eləmir və həmçinin cər halında əslində kəsrə olmamalı idi. Kəsrənin əvəzinə fəthə olmalı idi. Bunu, yəni, ərəb dilini keçən tələbələr bilməlidir. Lakin niyə görə burada sadaiqi oxudum, sadaiqa yox? Çünki bəzi hallarda məmnu minə sarf cər halında kəsrəli ola bilir. Bu da o hallardan biridir. O hallardan birincisi odur ki, əgər əlifləmli olarsa, əgər gəlsəydi ki, fi sadaiqi onda yenə də kəsrəli olacaqdı və həmçinin ikinci halda bizim buradakı halımız fisadəiqi xadicətə. Çünki burada sadəiq sözü demək mudafdır. Mudaf olduğuna görə icazəlidir və belə də olmalıdır ki, burada məhz kəsrə olsun. Fisadəiqa xadicə yox, fisadəiqi xadicə.
Lakin Xadicə isə, fikir verdiniz, Xadicə tə oxuyuram, Xadicə tin və ya Xadicə ti yox, baxmayaraq ki, o mudaf iləyidir, məcrurdur. Lakin burada da, yəni məmnuminə sarf olduğuna görə bunu oxuyuruq Xadicə tə. Yaxşı, sual verə bilərsiniz ki, niyə görə bəs beytlərdə Xadicə tin gəlir? Niyə görə? Çünki bu adlar tənvin qəbul eləmir. Həmçinin, bayaq dediyim kimi, cər halında kəsrə qəbul eləməməlidir, fəthə qəbul eləməlidir. Lakin bayaqki beytdə də biz gördük ki, Xadicə tin oxudu. Ondan əvvəlki beytlərdə Həlimə tun yazılmışdı, oxumuşduq. Və bunlar hamısı, qardaşlar, bunu yadda saxlayın, bu vacib hissədir ki, şeirdə şeir nəsr kimi deyil, yəni adi yazı kimi deyil. Şeirdə misraları uyğunlaşdırmaq üçün, qafiyəni uyğunlaşdırmaq üçün şairlərə icazəlidir ki, onlar bəzi hallarda ərəb dili qaydalarından, nəhvdən və sarfdan kənar çıxsınlar. Bəzi dəyişiklik eləyirlər, artırırlar, azaldırlar, aydındır, hərəkələrdə dəyişiklik eləyirlər və s. Onlar da hamısı nə üçündür? Beytlər gözəl səslənsin deyə. Və bu, məlum bir şeydir, məşhur bir şeydir ki, şeirdə belə şeylər baş verir və buna darura şeiriyyə deyirlər, yəni şeir zərurəti. Ona görə də, əgər kimsə ərəb dilini təzə öyrənirsə, bu mühüm qeyddir. Yəni, kimsə ərəb dilini təzə öyrənirsə və bizim beytlərdə oxuduğumuz sözlərdən təəccüblənməsin. Yəni, onun bildiyi qaydalara müxalif olan bəzi şeylər, bayaq sadaladığım kimi, onu çaşdırmasın. Bunlar şeirdə belə şeylər olur. Ona görə də bilmədən özü şeiri oxuyub, o şeirdəki qaydaları götürüb ərəb dilindən hesab eləməsin. Ondan sonra davam eləyirik Ayşə anamızın, Allah ona razı olsun sözünə. Deyir ki, فَرُبَّمَا قُلْتُ لَهُ كَأَنَّهُ لَمْ يَكُنْ فِي الدُّنْيَا امْرَأَةٌ إِلَّا خَدِيجَ Deyir və bəzən mən ona deyərdim ki, sanki yer üzündə Xədicədən başqa qadın olmayıb. Yəni, o qısqanaraq bunu deyirdi. فَيَقُولُ اِنَّهَا كَانَتْ وَكَانَتْ وَكَانَ لِي مِنْهَا وَلَدٌ Və Peyğəmbər sallallahu aleyhi ve sellem də deyir, ona deyir, mənə deyərdi ki, o var idi və var idi və mənim ondan oğlum var idi və ya övladım var idi. Və bu da onu göstərir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem Xədicə anamızı necə sevərdi, hətta ölümündən sonra belə. Ondan sonra növbəti beytə keçirik, 16-cı beytdir bu. Müəllif buyurur, وَوُلْدُهُ مِنْهَا خَلَى إِبْرَاهِيم فَالْأَوَّلُ الْقَاسِمُ حَازَ التَّكْرِيم Və Şeyx Əbdürrəzzaq deyir ki, وَوُلْدُهُ جَمْعُ وَلَد Vuld sözü, vələd sözünün cəmidir. Yəni, övladlar. مِثْلُ اُسْدِن جَمْعُ əsəd Necə ki, əsəd sözünün, əsəd sözü, yəni şirdir. Onun cəmi necə ki, ust səslənir. Həmçinin vələd sözünün cəminin də biri nədir? Vuld. Yutlaqu aləz-zukuri vəl-inəz. Və övladlar sözü həm yəni oğlan uşaqlarına aid edilir, həm də qız uşaqlarına. Necə ki, Allah Taala buyurub, Yusikumullahu fi əvlədikum liz-zəkəri mislu hazzil unsəyəyin. Ənisə surəsi 11-ci ayədə Allah Taala buyurur ki, Allah sizə övladlarınızda övladlarınız barədə vəsiyyət edir. Oğlan uşağının qız uşağından iki dəfə çox payı var. Yəni mirasda aydındır ki, oğlan uşağı qız uşağından iki dəfə daha çox pay götürür. Və burada fikir verirsiniz, əvlədu fi əvlədikum dedi, sonra oğlan uşaqlarında saydı, qız uşaqlarında. O deməkdir ki, baxmayaraq ki, vələd oğlan deyilir əsildə, onun cəmi əvləd və ya vuld deyiləndə övladlar həm qız uşaqları nəzərdə tutur ərəb dilində, həm də oğlan uşaqları. Minhə ey Xadicətə, radiyallahu anhə. Və vulduhu minhə, yəni ondan olan övladları, yəni Xədicədən. Və burada yenə yadımdan çıxdı beytin birbaşa tərcüməsini eləyim, qoy onu da qeyd eləyim. وَوُلْدُهُ مِنْهَا خَلَى إِبْرَاهِيم
Fəl-əvvəlül qasimu həzət-təkrim deyir ki, ondan olan övladları, yəni övladları ondandır, yəni Xədicədəndir, yalnız İbrahimdən başqa və onlardan birincisi də Qasimdir və o hörmət sahibidir, belə deyir, hörmətə çatmışdır, ikrama çatmışdır. Yəni, bu beytin təxmini tərcüməsidir. Yəni, ondan olan, yəni, ondan, yəni, Xədicədən, yəni, övladların hamısı Xədicədən idi. Xələ İbrahim, ey ədə İbrahim, fə ummuhu Məriyyətül Qıbtiyyə, radiyallahu ənhə, Əl-Qıbtiyyə, radiyallahu ənhə. Və hamısı Xədicədən idi, təkcə İbrahimdən başqa onun anası Məriyyə idi. Məriyyə Qıbtiyyə idi. Fəl-əvvəlül Qasim, ey əvvəluhumul Qasim, فلهذا يكنى به عليه الصلاة والسلام لكونه أول أولاده və birincisi Qasim idi, yəni övladlarının birincisi Qasim idi və Peyğəmbər sallallahu aleyhi ve sellem buna görə onun adıyla künyələnmişdir və onun birinci övladı olduğuna görə Peyğəmbər sallallahu aleyhi ve selləmə Əbul Qasim deyilirdi, künyəsi Əbul Qasim idi. Həzə təkrim, həzə şeyə yəhuzuhu həvzən idə cəməəhu, ey cəməət təkrim. Və burada həzə təkrim beytdə deyilir və bunun da mənası həzə yəhuzu həvzən bu feildəndir və onun da mənası cəm etməkdir, toplamaqdır. Yəni, qasim, təkrim, yəni ikram, hörmət, hörməti özündə toplayıb cəm eləmişdir. Və bunlar da bilirsiniz hamısı. Misraların o bir-birinə uyğun gəlməsi üçün qurulan sözlərdir. Sonra növbəti beytə keçir və deyir ki: "Vəzeynəbun Ruqeyyətun və Fatimə və Ummu Kulsumin lehunna Xatimə." Deyir ki, Zeynəb, Ruqeyyə və Fatimə və Ummu Kulsum da onların sonuncusudur. Sonra şeyx şərhə başlayır. Həuləyə arba'u bənətin linnəbiyyə aleyhissalatu vəssəlam və cəmi'uhunnə ədraknəl İsləm. Deyir, bunlar Peyğəmbər sallallahu aleyhi və səlləmin dörd qızıdır və onların hamısı İslama çatmışdır. Fəəsləmnə və həcərnə mə rəsulilləhi sallallahu aleyhi və səlləm. Və onlar hamısı İslamı qəbul etmiş və Peyğəmbər sallallahu aleyhi və səlləmlə bərabər hicrət etmişdilər. Rəvə ibn-i Sə'din fit-tabaqat bisənədihi ən ibn-i Abbasin radiyallahu anhümə ənəhu qal. İbn-i Sə'd tabaqat kitabında öz sənədi ilə, isnadı ilə İbn-i Abbasdan, Allah onlardan razı olsun, rəvayət edir ki, o belə demişdir. Kənə əvvələ mən vulidə li Rasulilləhi sallallahu aleyhi və səlləmə bi Məkkətə qablən nübuvvətil Qasimu və bihi kənə yükənnə. Deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin doğulduğu ilk övladı Peyğəmbərlikdən öncə Məkkədə doğulmuş Qasim idi və onun adıyla da künyəsi onun adıyla idi. Yəni, Əbul Qasim idi künyəsi. Thümmə vulidə ləhu Zeynəb. Sonra onun Zeynəb adlı qızı dünyaya gəlir. Thümmə Ruqeyyə. Sonra Ruqeyyə. Thümmə Fatimə. Sonra isə Fatimə. Thümmə Ummu Kulsum. Sonra isə Ummu Kulsum. Thümmə vulidə ləhu fil İsləmi Abdullah. Və sonra isə İslamda, yəni artıq ona Peyğəmbərlik veriləndən sonra, yəni İslam dini gəldikdən sonra onun Abdullah adlı oğlu dünyaya gəlir. Fəsummiyyət-tayyib və tahira. Yəni, at-tayyib və at-tahir adlanır. Yəni, həmən o Abdullah oğluna tayyib və tahir. Yəni, tayyib gözəl, yaxşı, tahir də təmiz deyilirdi. Və ummuhum cəmiən Xadicətu bintu Xüveylid. Və bunların hamısının anası Xədicədir. Bütün bu saydığımız övladlarının anası Xədicədir. Və ummu Kulsumin ləhunnə xatimə. Beytdə keçən bu söz ki, onların sonuncusu ummu Kulsumdur. Ey ənnəhə azğaru bənətin nəbiyyi salavatullahi və sələmu aleyhi alə xilafin beynə əhlil ilmi fi zəlik.
Bunun da mənası odur ki, Um Kulsum Peyğəmbər sallallahu aleyhi və səlləmin qızlarının ən kiçiyidir. Və bu barədə elm əhli ixtilaf ediblər. Qal ibn Abdülbar fil istiəb vəl-iqtilafu fil suğra min bənati Rasulillahi sallallahu aleyhi və səlləmə kəthir. Vəl-iqtilafu fi əkbərihinnə şüzüz və sahihu ənnə əkbərahunnə Zeynəb. İbn Abdülbar rahimahullah öz istiəb kitabında deyir ki, və Peyğəmbər sallallahu aleyhi və səlləmin qızlarının ən kiçiyi barədə olan ixtilaf çoxdur. Lakin böyük qızında olan ixtilaf isə şazdır, yəni etibarlı deyil, düzgün deyil. Səhi olan odur ki, ən böyüyü, qızlarının ən böyüyü Zeynəb idi. Və qal ibn Həcər fil fəth və müttəfəq aleyhi min əvlədihi minhə əl-qasimu və bihi kənə yükənnə mətə sağiran qabləl məbəəsi əv bəədəh. İbn Həcər Fəthül Bəridə deyir ki, alimlərin ittifaq elədiyi odur ki, Peyğəmbər sallallahu aleyhi ve sellemə övladları barədə ittifaq elədiyi odur ki, onlardan biri Qasimdir və onunla künyələnmişdir və o, kiçik vaxtında dünyasını dəyişmişdir. Ya Peyğəmbərlikdən əvvəl və ya Peyğəmbərlikdən sonra. Və bənatuhul arba, Zeynəb, ثم رقية ثم أم كلثوم ثم فاطمة وقيل كانت أم كلثوم أصغر من فاطمة və deyir ki, yəni oğlunu dedi Qasim, sonra da qızların deyir ki, 4 qızı. Zeynəb, sonra Rüqeyyə, sonra Um Kulsum, sonra Fatimə. Fikir verin, burada ardıcıllığı dəyişdi. Yuxarıda demişdik ki, Um Kulsum axırıncıdır. Amma burada neynədi? Fatiməni Um Kulsumdan sonra gətirdi. Və qeylə kənət Um Kulsumin asğara min Fatimə. Və belə də deyiblər ki, yəni bəzi alimlər də deyirlər ki, Um Kulsum Fatimədən kiçik idi. Burada məncə aydın oldu. Yəni, Xədicədən olan övladları ittifaqdır ki, bu Qasimdir və həmçinin 4 qızdır. Və bu 4 qızın ardıcıllığında da ixtilaf var. Birinci Zeynəbdir, sonra Rüqeyyədir. Bunlarda inşallah, yəni güclü ixtilaf yoxdur, bu belədir. Ondan sonra isə Um Kulsum gəlir, yoxsa Fatimə gəlir, bu barədə ixtilaf var. Bəzilə deyir ki, Um Kulsum sonra Fatimə, bəzilə deyir ki, Fatimə sonra Um Kulsum. Aydındır. Sonra növbəti 18-ci beytə keçir və deyir ki, وَالطَّاهِرُ الطَّيِّبُ عَبْدُ اللَّهِ وَقِيلَ كُلُّ اسْمٍ لِفَرْدٍ زَاهِ Və deyir ki, Tahir və Tayyib Abdullah və bəzi alimlər də deyiblər ki, bunların hər biri ayrı gözəl şəxsin adıdır. İndi onun şərhi gələcək. Ey ənə Tahirə və Tayyibə ləqabəni li Abdillah və leysə ibneyni axarəni linnəbiyyə aleyhi salatu və sələm. Yəni, bu misrada dediyi وَالطَّاهِرُ الطَّيِّبُ عَبْدُ اللّٰهِ Burada deyir ki, tahir olan, yəni təmiz və tayyib olan, yəni gözəl, yaxşı olan Abdullah. Yəni, şeyx də deyir ki, bunun mənası odur ki, yəni tahir və tayyib Abdullahın ləqəbləri idi. İki ləqəbi idi. Və Peyğəmbər sallallahu aleyhi və səlləmin ayrı iki dənə övladlarının adı deyil. Yəni, bəziləri elə düşünür ki, və o barədə gələcək bəzi alimlər hətta bunu deyirlər ki, Peyğəmbər sallallahu aleyhi ve sellemin oğlanları çox olub. Biri Abdullah olub, biri Tahir olub, biri Tayyib olub. Ancaq bizim müəllif isə deyir ki, yox, Tahirdən Tayyib elə Abdullahın ləqəbləri olub. Aydındır. Sonra deyir ki, وَقِيلَ كُلُّ اسْمٍ لِفَرْدٍ وَهَذَا قَوْلٌ آخَرُ حَكَاهُ عَلَى وَجْهِ التَّضْعِيفِ وَهُوَ أَنَّ هَذِهِ الْأَسْمَاءِ وأن هذه الأسماء لثلاثة أفراد وعلى هذا القول يكون أبناؤه الذكور منها أربعة Və fikir verin, deyir ki, bu misrada müəllif deyir ki, və deyilib ki, yəni bəzi alimlər deyiblər ki,
Bunların hər biri bir fərdin, bir şəxsin adıdır. Yəni ayrı-ayrı şəxslərin adıdır. Və deyir, bu başqa bir qövüldür, başqa bir rəydir. Bunu tadif, yəni ki, zəif rəy kimi müəllif bizə hekayət eləyir ki, belə də deyən var. Və bunun da mənası nədir? Onun mənası odur ki, bu üç dənə ad, bayaq dediyim kimi, ayrı üç şəxsin adıdır, üç övladın adıdır. Və bu rəyi götürənlər hesab eləyirlər ki, oğlan uşaqları neçə idi? Dörd idi. Peyğəmbər sallallahu aleyhi və səlləmin oğlan uşaqları dörd idi. Biri Qasim, biri Abdullah və bu iki dənə də Tahir, Tayyib. Bunlar da əlavə ilə deyilə ki, dörd idi. Aydındır. Sonra zəhi sözünün də mənası, ey cəmilun müşriq. Və bunun da zəhi sözünün mənası, yəni gözəldir. Sonra növbəti beyt, vəl kullu fi həyatihi zəqul himəm və bə'dəhu fatimətun binisfi əm. Müəllif deyir ki, və hamısı onun həyatında ölümü dadmışdılar və ondan sonra isə Fatimə yarım il sonra. وَالْكُلُّ يَعْنِ جَمِيعَ أَوْلَادِهِ Kul deyəndə hamısı, yəni Peyğəmbər sallallahu aleyhi və səlləmin bütün övladları. Fi həyatihi, yəni onun həyatında, Peyğəmbərimizin sallallahu aleyhi və səlləmin həyatında vəfat etmişdilər. ذَاقُلْ حِمَام Yəni ölümü dadmışdılar, el-məvd. Yəni ölmüşdülər. فَمِنْهُمْ مَنْ ذَاقَ الْمَوْتَ مُبَكِّرًا قَبْلَ الْمَبْعَثِ وَمِنْهُمْ مَنْ تَأَخَّرَ إِلَى مَا بَعْدَ الْمَبْعَثِ Bəl ilə mə bə'də hicrətin nəbiyyə sallallahu aleyhi və səlləmə iləl mədinə. Və deyir ki, onlardan bəziləri tez bir vaxtda peyğəmbərlikdən öncə ölmüşdülər. Onlardan başqaları isə, başqa övladları isə peyğəmbərlikdən sonra, hətta hicrətdən belə peyğəmbərimizin sallallahu aleyhi və səlləmə mədinə hicrətindən sonra vəfat etmişdilər. İllə Fatimətə radiyallahu anhə fə innə vəfətəhə kənət bə'dəhu və deyir ki, yalnız Fatimədən başqa Allah ona razı olsun və onun vəfatı isə Peyğəmbər sallallahu aleyhi və səlləmin vəfatından sonra baş vermişdi. Və lidə qal və ona görə də müəllifimiz deyir və bə'dəhu Fatimətun binisfi əm ondan sonra Fatimə Yəni, Fatimə vəfat eləyir, yarım il sonra. Ey bədə vəfətin nəbiyyə sallallahu aleyhi və səlləm bi siddəti əşhur. Yəni, Peyğəmbərimizin sallallahu aleyhi və səlləm vəfatından sonra 6 ay sonra. Fəfi səhihəyni ən Əişət radiyallahu anhə ənə Fatimətə radiyallahu anhə əşət bədə rəsulilləhi sallallahu aleyhi və səlləmə siddəti əşhur. Buxari və Müslüm səhihində Əişə anamız Rəvayət edir ki, Fatimə Peyğəmbər sallallahu aleyhi və səlləmdən sonra 6 ay yaşamışdır. Və fihimə eydan ən Əişətə radiyallahu anhə ənnəhə qalət və yenə də Buxari Müslim rəvayət edir ki, Əişə anamız, Allah ona razı olsun, demişdir. Əqbəltu Fatimətə təmşi kəənnə mişyətəhə məşyun nəbiyyə sallallahu aleyhi və səlləm. Deyir ki, mən Fatimə ilə rastlaşdım. Elə gəzirdi ki, sanki bu Peyğəmbər sallallahu aleyhi və səlləmin gəzişidir. Yəni, onun gəzməyi, yerişi Peyğəmbər sallallahu aleyhi və səlləmin yerişinə oxşuyurdu. Fəqalə nəbiyyü sallallahu aleyhi və səlləm, marhəbən bibnəti. Və Peyğəmbər sallallahu aleyhi və səlləm dedi, qızıma mərhaba. Thumma əcləsəhə ən yəminihi əv ən şimməlih. Və deyir, sonra onu öz sağında, sağ tərəfində və ya sol tərəfində oturtdu. Thumma əsarra iləyhə hədisən fəbəkət. Deyir, sonra ona, yəni, bir nəsə söz dedi, yəni, gizlidə, indi ya qulağına, ya da ümumiyyətlə gizlidə, yəni başqalarının eşitmədiyi tərzdə ona bir söz dedi və Fatimə ağladı. Fəqultu ləhə limə təbkin və ona dedim ki, yəni Ayşə deyir ki, Fatiməyə dedim ki, niyə ağlayırsan? Thumə əsərra iləyhə hədisən fədahikət. Sonra Peyğəmbər sallallahu aleyhi və səlləm yenə də ona gizli bir söz dedi və o bu dəfə güldü.
فقلت ما رأيتك اليوم فرحا أقرب من حزن. Və Ayşə anamız da deyir ki, mən də dedim ki, bugünkü kimi heç vaxt bu sevincin hüznə, kədərə bu qədər yaxın olduğunu görməmişdim. Fəsəəltüha əmmə qal və onun Peyğəmbər sallallahu əleyhi və səlləmin öz qızına dediyini ondan soruşdum. Yəni, soruşdum ki, Peyğəmbər sallallahu əleyhi və səlləm sənə nə dedi ki, sən, yəni, qısa bir vaxtda birinci ağladın, sonra güldün. Fəqalət, mə kuntu li ufşiyə sirra Rasulillahi sallallahu aleyhi və səlləm. Və Fatimə də ona cavab verir ki, mən Allah Rəsulunun sirrini açan deyiləm. Hətta qubidan nəbiyyü sallallahu aleyhi və səlləm fəsəəltuhə. O vaxta qədər ki, deyir, Peyğəmbər sallallahu aleyhi və səlləm vəfat elədi və mən yenə də Fatimədən bu sualı soruşdum. Fəqalət, əsərrə iləyyə və deyir, Fatimə mənə dedi ki, Peyğəmbər sallallahu aleyhi və səlləm mənə gizli şəkildə bunu dedi. İnnə Cibrilə kənə yuəridunil Qur'anə kullə sənətin marrətən və innəhu əradanil əmə marrətəyn və lə urahu illə hadarə əcəli. Peyğəmbər sallallahu aleyhi və səlləm ona deyib ki, Cəbrail mənə hər il Qur'anı bir dəfə ərz edərdi. Bu il isə iki dəfə ərz edib. Bilirsiniz, Cəbrail hər il Ramazanda gələrdi və Peyğəmbər sallallahu aleyhi və səlləmə Qur'anı ərz eləyərdi. Yəni, Qur'anı oxuyardılar, Qur'anı öyrədərdi, öyrənərdilər, belə deyək. Və Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, hər il bu bir dəfə olardı, bu il isə iki dəfə olub. Və deyir ki, və mən zənn edirəm ki, mənim əcəlim çatıb. Yəni, bu səbəbdən başa düşür ki, Peyğəmbər sallallahu aleyhi və səlləm artıq onun əcəli çatıb. Və innəki əvvəlu əhli beyti ləhəqəm bi. Və deyir ki, sonra Peyğəmbər sallallahu aleyhi və səlləm, həqiqətən sən mənə qovuşmaqda, yəni mənim ardımca gələn əhli beytimdən birincisisən. Yəni, məndən sonra əhli beytimdən ən birinci sən vəfat eləyəcəksən. Fəbəkitu. Və Fatimə radiyallahu anhə deyir ki, və mən ağladım. Yəni, bunu deyəndə ki, yəni, atasının artıq əcəli çatıb, yaxında vəfat eləyəcək və ardıca da Fatimə radiyallahu anhə vəfat eləyəcək. Bunu eşidəndə o neynir? Ağlayır. Fəqalə, əmə tərdəynə ən təkuni seyyidətə əhlil cənnəti əv nisəil müminin fədəxiqdü lidəlik. Və sonra da Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, məyər sən razı deyilmisən ki, cənnət əhlinin seyyidəsi, yəni xanımı, belə deyək, və ya möminlərin qadınlarının ağası, yəni xanımı olasan, deyir, buna razı deyilsənmi? Və deyir, mən bunun üçün də güldüm. Aydındır, demək, Fatimə radiyallahu anhənin birinci ağlaması, sonra da gülməsi bu səbəbə görə idi və bununla da bugünkü dərsi başa vururam. Allahdan istəyirəm ki, Allah Taala bizi eşidib faydalanlardan eləsin və Peyğəmbərimizi özünə haqqı ilə örnək götürüb və onun yoluna ən düzgün şəkildə tabi olanlardan etsin. Vallahu ələm və sallallahu və səlləmə alə nəbinə Muhammed.